Mən buradan hərfləri verəcəm. Baxın, görəndə deyin. Buradan baxın. Bəli. Buradan bu yumrudan. Ha. Bu hərf yaxşı görməyəndə də deyə bilərsiniz ki, yaxşı görmür. İmkan ver, bak görüm də deyən də. Yaxşı. P, O birisi. S, C, C. Həkim bu təhlükəli hərfləri yığışdıraq da. Bu C hərfidir. Mən onu neçə illərdir elə o hərfi kimi tanıyıram. Nə? A, sən özünü yoxlamaq lazımdır. Sən probegin gedib o şeyə. Keçib probegin. Hə, yaxşı bax gözümə. Sizin sol gözünüz müsbət görür. Xanım, olur da kimsə mənfisi olur, müsbəti də olur, amma biz çalışırıq həmişə müsbətləri görək, başa düşdün? Mənfiləri görməyək. Hə. Bəs uzağı necə görürsüz? Uzağı belə mən uzaq görənəm. Anam, sən 100% bunu düz yazırsan. Mən də səndən şübhələnirəm ha, orada sən görmürsən, yaxşı görmürsən, özündən xəbərin var. Cavan qız, mən 50 ilin həkimiyəm, mənə işimi öyrətməyin. Qız! Ana bu görmür ki, ana bu kör, ay kör qarğa. Sən kimi işə düzəldib bura, hə? Mən doktora deyərəm. Dur buradan çıx çölə, mədəniyyətsiz köpək qızı. Qız, ala yenə qız dedi. Ay paslanmış krosuna. Gəl özümə bax, ey, kör. Gəlib oturub burada, köpək oğlu.